Salam uşaqlar, sosial bölməsinin V variantına gəldik. Sosial match menu bölməsinin, yəni quantifier bölməsinin inci sizi test edir. Sinif test edir. Sinif test edir. Qabağınızda 2015-i alsın. Əgər imtahanlara hazırlaşırsınızsa, TKT-nın mütləq sinif testlərini eləmək lazımdır uşaqlar. Bundan qaçmaq yoxdur. Birinci test toplusunu eləyin, sonra sinif testlərini eləyin. Sonra TKT-nın materialını eləyin. TKT-nın qrammatika testinin içindəki testləri eləyin. Qrammatika kitabının içindəki. Ondan sonra istəsəniz qıraqdakı kursların, nə bilim başqalarının da kursları şey testlərini elə bilərsiniz. Çünki TKT imtahanlarında əsas bu formatda soruşulur suallar. Getdik birinci suala baxaq. People listen to foreign news. Foreign news sayılmırsa, lotdan sonra isim gəlməz mi? Yenidən sonra cəm gələr, fi-dən sonra cəm gələr, fi-dən sonra cəm gələr. B variantı doğru oldu. Getdik foreign news sayılmadığına görə, people cəmdə olduğuna görə, maçdan sonra sayılmayan gələr, little-dan sonra sayılmayan gələr. Burada a lot of many few, məncə burada few few olacaq. Çünki 3 variant gedə bilər burada. C, B çox deməkdir, Y az deməkdir. C gedərdə B gedərdə bilər. Bu bir taktikdir, amma ikincinin məntiqlə baxaq. Tərcüməsi he often tells lies. O çox vaxt yalan danışır. That's why buna da görə. That's why buna görə. That is why. That is why ona görə. This is why buna görə. This is why. That is why people believe him. Ona görə də az insanlar inanır ona. Y variantı doğru oldu. Üçüncü suala gəldi. Mistakes. There were two boşluq mistakes in his dictation. So he got a bad mark. So he got a bad mark. Buna görə də o pis qiymət aldı. Nə qədər şey var imiş, səhv var imiş. Demək, too many. Tudan sonra a lot of gəlməz. Too many mistakes. Demək, çoxlu, həddən artıq çoxlu sual, səhvlər vardı. Ona görə də pis qiymət aldı. Dördüncü suala gəldi. Traffic jams. Traffic jams sayılmadığına görə elotdan sonra isim gəlməz. Meydan sonra cəm gələr. Fiyudan sonra cəm gələr. We were late. Biz gecikdik. Çünki nə qədər var idi? Orada çoxlu trafik var idi. Trafikçi var idi. Sonra beşinci suala gəldik. Dördü dedik. Water sayılmırsa baxaq görək. Cactus need a little water to grow but other plants need much. Aha, A variantı düzdür və bat olduğuna görə sağına və soluna görə ziddiyyətlər təşkil edilməli qoyulma sözlər. Demək, kaktusun nə qədər suya ehtiyacı var? Az suya ehtiyacı var. Amma başqa bitkilərinin çox suya ehtiyacı var. Kaktus needs little water to grow. Kaktusun böyümək üçün az suya ehtiyacı var. But other plants need much. Amma başqa bitkilərin çox ehtiyacı var. Wow, burada deyəsən əyilib kitabımız biraz skan eləyəndə. We are asked questions zəmdə olduğuna görə. But we could answer only. Only-dən sonra E. Only-dən sonra bunu açıram. Ya D olacaq, ya Y olacaq, amma A olacaq. A variantını çıxıram. İndi baxın, görün cavabı necə olacaq. Bizə çoxlu suallar soruşuldu. Amma biz cavab verə bildik ancaq bir azına. We were asked many questions, but we could answer only a few of them. Bizə çoxlu sual soruşuldu, amma biz ancaq bir azına sual verə, cavab verə bildik. Yedinci suala gəldi. Books zəmdədir, only boşluq sualdır sizdədir. Bu sual həmişəki kimi hər testimizdən bir dənə sualı sizə verirəm. Bu sualın cavabını siz yazırsınız. Yedinci sual uşaqlar, pasiv olmayaq, çox pasivdir. İzləyib sadəcə keçirsiniz, şərh yazın. Bu sualın cavabını sizdən soruşuram, yedinci sualın. Saxlayırsınız burada, pauzaya basırsınız, videonun pauzasına basırsınız. Və fikirləşirsiniz, cavabınızı yazırsınız. Dərsdə müəllim sizə sual verəndə elə keçmək olmazdı, müəllimə cavab vermək lazımdır. Mən də sizə sual verirəm. Bu videonu izləyin, hər kəsə sualımı verirəm. Mütləq bu yedinci sualı cavablayırsınız, keçdik 908-ə. Police cars. Police cars cəmdədir. Ona görə baxaq. Maçdan sonra cəm gəlməz. A lot of-dan sonra gəlməz. Little-dan sonra gəlməz. Two-dan sonra too a lot of olmaz. Amma too many, too few olar. 2, 5 doğru oldu. There are too many police cars in the streets today. Bugünləri küçədə çox həddən artıq çox polis maşını var. Saçdan sonra nə gələr uşaqlar? İsim gələr. Such a fantastic story. Düzdür. Many-dən sonra cəm gələr, so many pieces of information, bu da düzdür. Such a lot of information, burada of olması lazım idi, səhvdir. Very few, few-dən sonra information gəlməz, few-dən sonra cəm gələr, o da getdi. Few pieces, so few pieces, bu da düzdür. Demək oldu, 1, 2, 5. Nə görə düzdür? Çünki few-dən sonra cəm gələr, düzdür. 10-cu suala gəldik, 10-cu sualın birincisinə gəldik.
İkincisine gəldik, üçüncüsüne gəldik. Sizdə açıq testləriniz vardırsa, imtihanında da varsa, ya da bu şəkildə varsa, belə yana yazın və düzəldin sonra alt-alta yazın ki, qarışmasın. Only-dən sonra few ya da a little gələcək. Many salimiyyənin olduğunu görürsün. Only a little. Birə B. I've got only a little money on me. Üstümdə sadəcə biraz pul var. I spend my time playing golf. Mən vaxtımı keçirirəm. I spend much of my time. So much yox. Much of my time playing golf. Mən vaxtımın əksəriyyətini golf oynayarak keçirirəm. İkiyə. The traffic sayılmır. Yəni, unfortunately, there was bədbəxtlikdən so much on the road. Həddən artıq trafik var idi. Yolda doğru cavab C variantı oldu. 1, B, 2, D, 3. C oldu uşaqlar. İzləyirsiniz, şərhinizi bildirirsiniz. Mütləq unutmayın. 7-ci sualı sizə soruşdum. Cavablayırsınız, cavabınızı yoxlayacağım.